Ümumiyyətlə bu regiona gələn turistlər ilk öncə Gürcüstana gəlirlər. Gürcüstana gəlmə səbəblərindən biri odur ki, Gürcüstana səyahət eləmək çox ucuzdur. Ora viza almaq çox ucuzdur və hava yolu ilə səyahət eləmək çox ucuzdur. Bu cəhətdən ilk öncə Gürcüstana gəlirlər. Hal-hazırda sərhədlər bağlı olduğuna görə Gürcüstana gəlirlər və Gürcüstanda da qalırlar. Təbii olaraq Azərbaycan neft ölkəsi kimi iqtisadiyyatı şaxələndirmək məqsədi var. Turizmdə bu şaxələndirmə strategiyasının, siyasətinin bir hissəsidir. Turizmin ən əhəmiyyətli tərəfi odur ki, həm dünyada, həm Azərbaycanda ən sürətlə artım göstərən iqtisadiyyatın bir hissəsidir. Bu cəhətdən turizmə, yəni ki, digər qeyri-neft sektoru sahələrlə müqayisədə daha az investisiya yatırmaq olur və daha az investisiya ilə daha yüksək artım əldə etmək olur. Bu cəhətdən, yəni ki, turizm həm dünyada, həm də Azərbaycanda ən əsas, yəni ki, məsələlərdən biridir ki, iqtisadiyyatı şaxələndirək və ölkə bu cəhətdən refah halını daha da artıra bilsin. Bütün bunları nəzərə alaraq, məsəl üçün Azərbaycanda ümumi olaraq turizm sənayesinə və gələn turistlərin ümumi profilinə nəzər yetirə bilərik. Amma ki, ilk öncə ondan başlamaq lazımdır ki, ümumiyyətlə turistlər kimdir? Yəni ki, turist deyəndə kim nəzərdə tutulur? Beynəlxalq turizm təşkilatlarının müəyyən elədiyi termin əsasən o şəxsdir ki, öz yaşadığı mühitin xaricinə bir gündən bir ilə qədər müddətdə müxtəlif məqsədlər üçün səyahət edən şəxsdir. Yəni ki, bu nöqteyi nəzərdən biz əsasən xarici ölkələrdən Azərbaycana səyahət edən şəxsləri nəzərdə tuturuq. Təbii ki, burada daxili turistlər deyə qrup turistlər də var, amma ki, biz bugün bu mövzuda danışmayacağıq. Daha çox Azərbaycana səyahət edən əcnəbilərdən, xarici turistlərdən danışacağıq. 2019-cu ilin statistikasına əsasən Azərbaycana 3 milyon 100 min nəfər əcnəbi turist kimi səyahət eləyib. Dünya Səyahət və Turizm Şurasının hesabatlarına əsasən Azərbaycana gələn turistlərin sayındakı artım dünyadakı ilk 10 ölkə siyahısına daxil edilib. Yəni ki, bu cəhətdən Azərbaycanda turistlərin sayı ən yüksək artım göstərən ölkələrdən biridir. 2019-cu il Azərbaycandakı turistlərin gələn sayı cəhətindən ən pik nöqtə oldu. Amma ki, bu artım pandemiyaya görə dayanmış oldu. Pandemiyadan sonra bütün sərhədlər bağlandı və ki, bu artım birdən-birə dayandı. 2002-ci ildə bu proses yenidən bərpa olunmağa başladı. Amma ki, 2022-ci ilin yanvar-may ayı statistikasına əsasən belə bir nəticəyə gəlmək olar ki, turizmin yalnız 40% bərpa olunub. Amma ki, burada da belə bir nəticə var ki, məsəl üçün 2019-cu ilin statistikasına əsasən ölkəyə səyahət edən xarici turistlərin 60% ölkəyə dəmir yolu ilə səyahət ediblər. Hal-hazırda ölkəyə səyahət yalnız hava yolu ilə mümkündür. Quru sərhədləri bağlı olduğuna görə Gürcüstan və Rusiya ilə dəmir yolları qapalı fəaliyyət göstərmədiyinə görə həmin nəqliyyat növü ilə ölkəyə gələn turistlərin sayı sıfıra bərabərdir. Ona görə belə bir ümumi nəticəyə gəlmək olar ki, quru sərhədlər də açıldıqdan sonra ölkəyə gələn turistlərin sayı daha da çoxalacaq və bu bərpa prosesini daha da sürətləndirəcək. Bu sadəcə statistik məlumatlardır. Bəs yəni reallıq necədir? Ölkəyə gələn turistlər məsəl üçün ölkə haqqında ümumi fikirləri necədir? Ümumi müşahidə ondan ibarətdir ki, turistlər Azərbaycana sadəcə yeni bir ölkə kimi gəlirlər. Yəni ki, hər hansı bir xüsusi fəaliyyət növünün arxasınca gəlmirlər. Məsəl üçün, buna misal olaraq göstərə bilərək ki, məsəl üçün, kulinariya turizmi var, şərab turizmi var, təbiət turizmi var, məsəl üçün, şəhərdə mədəni irsi görmək. Yəni ki, bunlar üçün Azərbaycan sadəcə yeni bir, yəni ki, ölkədir. Burada xüsusi bir maraq. Ölkəyə gəldikdən sonra görürük ki, artıq turistlər fikirləşməyə başlayırlar ki, mən Azərbaycan üçün çox az vaxt ayırmışam. Burada görməli daha çox yerlər var. Amma ki, vaxtım yoxdur, nə edə bilərəm? Sadəcə şəhərdə öz vaxtımı keçirəcəm. Çünki burada ümumi müşahidə əsasında görmək olar ki, turistlər daha çox 3 günlük bir müddətdə Azərbaycana səyahət edirlər. Bu 3 günlük müddətdə yalnız Bakını gəzməyə kömək edir. Bakıdan kənara çıxa bilmirlər. Sadəcə Bakını görürlər, daha sonra çıxıb getməli olurlar. Onu yalnız
ölkəyə gəldikdən sonra anlaya bilirlər ki, 3 gün bəs eləmir. Daha çox vaxt keçirməliydim burada. Bunların təkrar ikinci dəfə bura gəlmə ehtimalı da çox azdır. Burada yəni ki, səyahət müddətlərini artırmaq da çox belə yəni ki, çətindir. Artıq bunlar biletlərini alıblar. Yəni ki, bunu nəzərə alaraq demək olar ki, turistlərin Azərbaycanla bağlı fikirləri də çox primitivdir. Yəni ki, sadəcə həm bir ölkədir, çox primitiv və ümumiyyətlə belə baxanda görürük ki, çox yanlış yəni ki, fikirlərdir. Bura gəldikdən sonra da adətən ölkə haqqında soruşduqları suallar da çox primitiv suallardır. Məsəl üçün, onlara çox təcrübələndirilən məsələlərdən biri odur ki, şəhər niyə bu qədər təmizdir? Yəni ki, onlar çox təəccüblənirlər. Deyirlər ki, Avropanın ən böyük şəhərləri belə Bakı qədər təmiz deyil. Yəni ki, buranı yaxın şərqdəki şəhərlərindən biri kimi zənn eləyirlər ki, amma gəlirlər şəhərdə Avropa memarlığı ilə tanış olurlar. Görürlər ki, yəni ki, belə deyilmiş və yaxud da ki, ölkəni daha çox dinin təsiri altında olan cəmiyyətin yaşadığı bir yer kimi təsəvvür edirlər. Hətta belə bir sual yaranır ki, siz müsəlman ölkəsisiniz, qadınlar niyə başlarını örtmürlər? Yəni ki, çox primitiv suallar. Bunların hamısı gəlir ona dayanır ki, ölkə barədə məlumatlı deyillər. Primitiv, yəni ki, yeni ölkə kimi, yəni ki, gedək ora, baxaq görək orada bizi nə gözləyir. Yəni ki, belə bir bura digər turistləri maraqlandıran əsas məsələlərdən biri də ki, Ermənistana əlaqələndirir. Çünki əvvəl qeyd etdiyim kimi ölkəyə gələn turist əhalinin 60% demək olar ki, dəmir yoluna üstünlük verir və bu dəmir yolu ilə ölkəyə gələn turistlərin əksəriyyəti də Tbilisidən Bakıya gecə qatarı vasitəsilə gəlir. Bu deməkdir ki, bu turistlər Azərbaycana gəlməmişdən əvvəl həm Ermənistanda, həm də Gürcüstanda olublar. Orada artıq bu məsələnin mahiyyətinə varıblar ki, iki Ermənistan və Azərbaycan arasında bir münaqişə var. Bunlar arasında yaranan belə bir stereotip var ki, əgər Ermənistanda olmusunuzsa, Azərbaycana gələ bilməzsiniz. Onlarda belə bir qorxu, xof var. Ona görə bəzi turistlər, yəni ki, çox çəkincək şəkildə Azərbaycana gəlirlər. Azərbaycana gəlsələr belə etiraf eləmirlər ki, Ermənistanda olublar. Yəni ki, belə bir xof yaranır. Bəziləri buna görə hətta Azərbaycana səyahət eləmir ehtimalı. Yəni ki, bu cür məlumatlı hiss olunur ki, turistlər Azərbaycanla bağlı düzgün, yəni ki, həm məlumat almırlar, həm misal üçün dediyim kimi ilk əvvəl Gürcüstanda və Ermənistanda olarkən, yəni ki, düzgün məlumatlandırılmırlar. Yəni ki, bütün bunları nəzərə alaraq belə qənaətə gəlmək olur ki, misal üçün yəni ki, əkinçi özü də hal-hazırda yəni yerli dildə məzmun formalaşdırır. Məsəl üçün, nəinki burada təbii ki, bütün məsələləri dövlət qurumlarının üzərinə atmağa ehtiyac yoxdur. Azərbaycan Turizm Bürosu da agentlikdir. Burada həmçinin mənim kimi bələdçilər belə yəni ki, xarici dildə kontentlər formalaşdırmalıdır, düzgün məlumatlar ötürməlidir və bu məlumatları daimi olaraq yenilənməlidir. Yəni ki, ölkəyə gələn turist məlumatı xarici turistdən və ya xarici məzmun yaradan insanlardan deyil və yaxud da ki, bizim qonşu ölkələrdən deyil, Azərbaycanlıların özlərindən birbaşa bu məlumatı alsınlar ki, onlarda daha dolğun fikirlər formalaşsın. Bu məlumatlar da təbii ki, daimi olaraq yenilənməlidir. Əgər yenilənməsə belə, yenə də misal üçün daha geri qalmış oluruq qonşu ölkələrlə əgər turizm üzrə yəni ki, rəqabət aparırıqsa. Ümumiyyətlə bu regiona gələn turistlər ilk öncə Gürcüstana gəlirlər. Gürcüstana gəlmə səbəblərindən biri odur ki, Gürcüstana səyahət eləmək çox ucuzdur. Ora viza almaq çox ucuzdur və hava yolu ilə yəni ki, səyahət eləmək çox ucuzdur. Bu cəhətdən ilk öncə Gürcüstana gəlirlər. Hal-hazırda sərhədlər bağlı olduğuna görə Gürcüstana gəlirlər və Gürcüstanda da qalırlar. Dəmir yolu yəni ki, bu cəhətdən fikirləşirəm ki, Azərbaycana səyahət imkanları daha da genişləndirilməlidir və daha da rəqabətə dayanıqlı olmalıdır. Xüsusilə hava nəqliyyatı. Yəni Azərbaycana gəlmək çox həm əlçatan olmalıdır, həm də ki, qiymət cəhətdən çox sərfəli olmalıdır ki, digər ölkələrlə rəqabətə dayana bilsin. Yəni ki, burada bəzi təbii ki, işləri görmək lazımdır ki, Azərbaycana gələn turistlərin sayında artım olsun və yaxud da ki, bu sənəyə daha da inkişaf eləsin.
Bundan əlavə də ki, təbii ki, bu bildiyim qədərlə Turizm Bürosu, Turizm Agentliyi və onlara tabe olan agentliklər turizm məkanlarındakı idarəçiliyin daha da yaxşılaşdırılması üçün fəaliyyət görürlər. Yəni ki, təbii ki, bu işləri daha da artırmaq lazımdır, daha da sürətləndirmək lazımdır. Yəni ki, bu işlərin nəticəsində ictimai məlumatlılıq daha çox olmalıdır. Yəni ki, onlar bu işləri görürlər, amma ki, o işlər daha sonra bələdçilərə və bizim kimi turistlərlə birbaşa münasibətdə olan insanlara çox rahat şəkildə çatmalıdırlar ki, bu münasibət qurarkən biz o məlumatları da onlara birbaşa çatdıra bilək. Mənim fikrim ki, turizmin inkişaf elətdirilməsindəki ən böyük töhfə yəni ki, regionların inkişaf elətdirilməsi ilə bağlıdır. Çünki Azərbaycandakı turizmin potensialı Bakının potensialından daha böyükdür və bu potensial daha çox regionlarla bağlıdır. Ona görə bu sahənin inkişaf etdirilməsi regionda yaşayan insanların rifah halının yaxşılaşdırılmasına çox böyük töhfə verəcək. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.